Kanalımıza hoş gelmişsiniz. Bizi izleyerek en son haberlerden haberdar olun. Tanınmış müğənni İbrahim Bortalı sosial şəbəkə hesabında video paylaşıb. Biqaz xəbər verir ki, videoda ifasının faciəvi şəkildə ölən oğlu Rəhim yer alıb. Görüntülər izləyicilər tərəfindən ürək ağrısı ilə qarşılanıb. Qeyd edək ki, Rəhim Gürcüstanda dostu ilə birlikdə ağır qəzada dünyasını dəyişib. Həmin videonu təqdim edirik.